Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Şuşada Cıdır düzündə Novruz bayramı ilə bağlı müraciəti zamanı dedi ki, birinci növbədə Ağdam şəhərinin və Ağdam rayonunun bütövlükdə baş planı hazırlanır. Onun ilkin versiyası mənə təqdim edildi. Mənim tapşırıqlarımı nəzərə almaq şərtilə indi bunun üzərində iş gedir və yaxın gələcəkdə baş plan təsdiq olunacaq. Ondan sonra bərpa işləri azad edilmiş bütün torpaqlarda başlanılacaq. Deməli, işlər Azərbaycanın bu bölgəsində iqtisadi proseslərə təkan verəcək. Ağdamın, Füzulinin, bölgənin faktiki olaraq iqtisadi inkişaf driveri kimi formalaşması üçün investisiya axınlarının bu şəhərlər ətrafında formalaşması digər bölgələrin də inkişafına ciddi təkan verə bilər. Bununla yanaşı, biz Zəngilanın, Kəlbəcərin təbii resurs bazasına əsaslanaraq həmin rayon mərkəzləri ətrafında sənayeləşmə prosesinin kifayət qədər qabaqlayıcı şəkildə reallaşdırılmasına nail ola bilərik ki, bu da həm ixrac potensialı nöqteyi nəzərdən və xüsusilə sözsüz ki, emal sənayesinə bağlı olan ixrac potensialı baxımdan, həm də daxili bazarın təmin edilməsi, yeni iş yerlərinin açılması nöqteyi nəzərdən olduqca önəmlidir. Ağdamın və digər rayonların yenidən qurulması bərpa prosesi təkcə Azərbaycan üçün deyil, Qafqaz regionu üçün yeni imkanlar yaradır. Çünki azad olunmuş torpaqların coğrafi mövqeyi burada böyük rol oynayacaq. Üç ölkə rəhbərinin noyabr bəyannaməsindən sonra bölgədə bütövlükdə tamamilə keyfiyyətcə yeni geosiyasi və iqtisadi reallıqlar formalaşmaqdadır. Və bu reallıqlar çərçivəsində məhz regional inteqrasiya ön plana çıxır. Belə olan halda şübhəsiz ki, biz həm enerji generasiyası nöqteyi nəzərdən, həm bütövlükdə yüksək texnoloji istehsal baxımından iqtisadi inteqrasiyanın bölgə ölkələri arasında reallaşdırılmasının zəruriliyini görməkdəyik. Ona görə də hesab edirəm ki, Azərbaycanın qonşu ölkələrlə qarşılıqlı ticarət dövriyyəsinin artımı, texnologiyalar idxalı vasitəsilə investisiya axınlarının intensivləşməsi və bütövlükdə pul kütləsinin artımı ilə işgüzar fəallığın kəskin şəkildə bölgədə artması bizim bölgənin yaxın 10 illiklər ərzində inkişaf və sabitlik bölgəsi kimi mövqeləşməsinə şərait yarada bilər. Azad olunmuş ərazilər yeni reallıqlar yaradıb. Bu reallıqlar iqtisadiyyatın bütün sahələri, turizm, nəqliyyat, istehsal, hasilat və digər istiqamətlərin yenidən yaradılması deməkdir. Necə ki, artıq proseslərə başlanılıb və 10 illiklər ərzində ölü zonaya çevrilmiş bölgənin gələcəkdə Azərbaycan iqtisadiyyatında payının yaranmasına səbəb olacaq.